mal heyvan keçir, dəyir. Tok 50, bəlkə qış aylarında biz bir ay ərzində, ən ayında biz 5 gün, 6 gün biz işıqdan istifadə eləmirik. Yox, qazımız yox, tip məntəqəmiz yox. Sorusudur, bütün sahələrimiz hamısı yanar. Nəfəl gedirəm, nəfəl. Əşkimiz məhsulu biz heç nə edə bilmirik. Tanımıza müraciət edən Sabirabad rayonunun Moranlı və Surxay kəndinin bir qrup sakinləri bildirirlər ki, onların yaşadıkları ərazidə elektrik naqilləri qış aylarında tez-tez qırılır. Beləliklə evlər işıqsız qalır. Əlavə edirlər ki, kəndin yol, su, işıq problemi illərdir həll edilmir. Onlar sözü gedən problemlərlə bağlı adiyyatı qurumlara müraciət etsələr də indiyə dək həllini tapmayıb. Vətəndaşlar kanalımız vasitəsilə yuxarı instansiyalardan onların problemlərinin həll edilməsini xahiş edirlər. Daha ətraflı video sujetdə. Müəllim, burayı Sabirabad rayonunun Moranlı kəndidir bura. Bax, gördüyünüz bu tok dirəkləridir. Toklar da görürsünüz, naqillər hamısı yerinə gedir. Artıq bu neçə illərdir bu problem var bizdə. Mal heyvan keçir, dəyir. Tok 50, bəlkə qış aylarında biz bir ay ərzində, ən ayında biz 5 gün, 6 gün biz işıqdan istifadə eləmirik. Qalan 20 gün hamısı toklar qırılır. O başdan qırılır, bütün məhəllə hamısı qarı-qaranlıqda. Bax, görürsünüz öz gözünüzə. Bax, neçə illərdir dəfələrlə şikayət eləmişik, dəfələrlə şikayət eləmişik, baxılmır. Baxmırlar. İndi təzə torbalar basdırılıb da hələ 2 ildir başlayıblar. Heç bu hələ nə ucudu nə bucağı. Hələ bu il qışda biz torbalarla keçəcəyik belə getsə. O toklar hamısı yerlə gedir. Məktəbli uşaqlardır, gəlirlər səhərlə yağış palçıq, bura olur göl. Uşaqdır, top qırırlar, keçər bilməz, orar öldürər. O günləri traktor burada susquya bıraxıblar, tokur işib qırıb töküb yerə. Baxılmır qardaş, mümkündür. Bax yollarımızın gönlünə baxın, bərbad vəziyyətlər. Yayı torpaq dizdən, qışı balota, su buradan. Yuxarı yoldan maşın sürüşür, düşür aşağı, aşır. Məktəbli uşaq səhər-səhər məktəbə gedir, axşam qayıdır, üst baş yaman günlər. Hər gün paltar yorur. Biz elə ayrazında 150 manat yüzü vasitəyə veririk. Böyle olmazaq mı? 2 kilometre yoldur da bura. Demə o da yolun üstündə bir şəhid ailəsi var. Ən azından şəhidə hörmət eləmək lazımdır. Bura Sabirabad rayonu Surxayoba kəndidir. Bax bu bunun yoludur. Yol bu gün dağılıb gedir, gedib gələsi döyür. Şirin suyumuz yox. Təsərrüfatımızda şort suyudur. Şort su verirlər, şort suyla su var mıdır? İçməli suyumuz yox, qazımız yox, tibb məntəqəmiz yox. Biz dövlətimizdən, hökumətimizdən, Milli Məclisdən xahiş edirik bizə kömək eləsinlər. Bu dediyin sadaladıqlarına əlaqədar bizə kömək eləsinlər. Batıb gedirik, biz üçün haray yanıb köçüb qaçmaqdan başqa əlazımız yoxdur. Amma Bakıya şəhərin yeri lazımdır, hökumətimizə kömək eləsinlər. Burada gedib gələsinlər, rayondan bizə qonaq, adam, kimsə, ya bir kənddən, başqa kənddən gələn, ikinci dəfə gəlmir ki, yox, yolu yox. Belə İçməli suyumuz yox, yolumuz yox. Vəziyyətimiz çox çətindir, bax çox çətindir. Tibb məntəqəmiz yoxdur. Mən demişəm, tibb məntəqəmiz yoxdur. Bizə tibb məntəqəsi lazım ki, kəndimiz var, tibb məntəqəmiz lazımdır. Xəstəmiz olur, apara bilmir. Yol xarabadır, skor gələ bilmir. Nədən gəlir skordur? Xəstədir. Həyat vəziyyətimiz də çox çətindir. Bakıda vəziyyət çox çətindir. Hani dərdimiz kimə deyir? Deyir Sabirabad rayonuna, baxar yox, gəlirlər, hə, deyirlər, çıxırlar. Barmaq istəyirlər, gəlirlər, burada su içində gəlirlər, gəl həmin kimi. Bizə xahiş edirik buna kömək eləsinlər. Yolumuza, suyumuza, bizim ən aşağıdakı bir ismimiz hamısı gəlsin, biz də cəmaat kimi bizə yaşayalım. Qardaşım, biz sudan çox heç nə çəkdik, götürə bilmirik, burada heç nə suyə bilmirik, istifadə edə bilmirik, vermirlər burada suyə. Sorusudur, bütün sahələrimiz hamısı yanar. Nə fəl gedirəm, nə fəl gedirəm. Məhsulu biz heç nə edə bilmirik, yanıb gedir. Qıldı bıraxırıq, o da batıb gedir, edib pambıq əkmişik, hamımızın borcumuz var zavoda. Verə bilmirik, nə qayıraq, öyümüzü sataq, bağımızı sataq, yoxsa nə eləyək? Surxay kəndində yaşayan əhalinin biriyik. Yəni ki, bizim bu içmək suyumuz budur, güya, sorsu. Bunu biz özümüz istifadə edə bilmirik. Heyvanlar içir, təsərrüfatımıza vırırıq, təsərrüfatda məhv eləyir. Ağaclarımız da budur da məhv eləyib, yandırıb. Ağacı yandıran məhsulu nə eləməlidir? Elə biz şəhərdə yaşayırıq. Bütün meyvə meyvəni biz bazardan alırıq. Bir de xahişim oldu ki, buna bir tədbir görürsün. Vəssalam. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.